Qocalıbdır dədəm, var 90 yaşı. Sözün düzü, gora titriyir başı. Saqqalı ağarıb, tökülüb dişi, salam sallavatdan sonra yox işi. Baxanda deyərsən bezi cırılıb, ömürdən aslanan ipi qırılıb. Amma nə işim var, bunda eşqə bax, həyatından verən mənə bir məşqə bax. Fələyin əlindən daim bağırır, nənəmi çağırsa eşqim çağırır. Hərdən də səsləyir eşqim, nəfəsim, hayam da sən sənə mən qurban kəsim. Gahdan da səsləyir cigər, heç arvad görməyib, yəqin belə ər. Bir gün gördüm kişi durub şeir deyir, şeirində nənəmə cinifer deyir. Nənəm də inanıb cinifer olub, götürüb ipdən üz-gözün yolub. Rəhbərə yağdı üzünə yaxır, gah aynəyə gahdan dədəmə baxır. Sürmə çəkir kirpiçinə, qaşına, dədəmin eşqidən dönür başına, dədəm çağıranda ona can deyir, öz canından dədəmə qurban deyir. Məni şəkkə saldı dədəmin işi, bir gün dilə tutdum, dedim ay kişi, mənə düzün buyur, nədir qəziyyə, nəfəs-məfəs deyirsən bu fizziyə. Özümüz ötdə də nə eyləyirsən, qoca bir arvada cigər deyirsən, az qalırsan daha kəfən giyəsən, yaraşmır nənəmə eşqim deyəsən. Qocalıbsan hazırdır sənin görün, arvada ağızdığın çıxartdın şorun. Olmaya cavanlığın düşüb yadıva, əzilirsən bu yazıq arvadıva. 10 il olar çağırmısan adını, olmaya səriyibsən bu qadını. Dedi bala bir beləyən coşma, daşma. Amandır ha, çox sözün üstünü aşma. Bəlkə də fikir eləmə səhv eləyirəm. Onunla gahdan cigər, gahdan nəfəs deyirəm. Yəhərdən eşqim səstirəm qadını. 10 il olar tapamıram adını. Düzün sözü fəlləh elə sıxıbdır, nənəyin adı yadımdan çıxıbdır. Qorxumdandır eşqim deyirəm, eşqimin çöləyini yeyirəm. Əgər bilsə yadımdan çıxıbdır adı, mən tanıyıram o dəli arvadı. Azraildən qabaq canımı alar, sən cəhənnəm qızlarım yetim qalar. Sən də əgər istəyirsən başın sağ olsun, çörəyimin yavanlığı yağursun, səy elə yaltaq olunca hər ya da səhşüşçü kimin başay arvada. Arvada həm desən günün xoş keçər, harda görübsən ki uca yer su içər. Gözəl sözdür su alçaqlıqdan aşar, arvada əylən baş, salim yaşar. Məxsus arvada ağızlar sağlam.